Milli komandamızın toplanışı devam edir. Bir neçə yeni oyuncumuz var. Rumuniya komandası ile oyundan yaxşı nəticə ilə ayrılmaq istəyirik. Bunu futzal üzrə milli komandamızın baş məşqçisi Vitali Borisov komandanın təlim məşq toplanışı zamanı bildirdi. Meydan sahibi olmağın üstünlüyündən bəhs edən mütəxəssis hazırlıqların yaxşı keçdiyini qeyd etdi. Bugün iki dənə məşq eləcəyik gün ərzində. Belə bir gün elirdi. Həm də çəritiski məşq keçirik. Baxırıq Rumunların oyunları, çünki biraz onlara dəyişikliklər var sastavında. Bizdə də biraz dəyişikliklər var. Fikirləşdik ki, bu iki oyunu daha Azərbaycan çempionatında oynayan uşaqlarla oynayaq. Legionerlər biraz az dəvət elədik, 2-3 nəfərdir cəmi. Şansımız hələ var, itirməmişik. Düzdür, 9 xal da yıxsaq, hər şey bizdən asılı deyil. Çünki o bir qruplarda öz bilirsiniz ki, 5 qrupadan 4-ü ən yaxşı 2-ci yer tutanlar çıxır. Abi, hava çox yaxşıdır. Yerlər özümüzü göstərmək istəyirik ki, yəni bizdə də doğrudan da uşaqlarımız oynaya bilir. Hazırlığımız çox yaxşıdır. Yəni baş məşqçi Vitalikin başçılığı altında 4-5 gündüz buradayıq, oteldəyik. Yəni özünüz də görürsünüz, uşaqların abi havası da yaxşıdır. İnşallah yalnız qələbə üçün çıxacaq poliyaya. Qeyd edək ki, futzalçılarımız dekabrın 15-də 2024-cü il Dünya Çempionatının elit round mərhələsində Rumuniya yığması ilə qarşılaşacaq. Millimizin yer aldığı E qrupunda Qazaxıstan 12 xalla liderdir. Niderland 6 xala sahib olduğu halda Rumuniya və Azərbaycanın 3 xalı var.